Göyçayda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Göyçay-Bərgüşat yolunun Cəyirli kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ-21, 011 və Daiwa markalı minik avtomobillərinin toqquşması nəticəsində VAZ-21, 011-in sürücüsü 68 yaşlı Ələkbər Babayev aldığı xəsarətlərdən həyatını itirib. Digər sərnişinlər 39 yaşlı Akşin Allahverdiyev, 21 yaşlı Elton Qasımov və Ramiz Zeynalov isə xəsarət alıb. Yaralılar Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.